ayı 92 markalı benzinin və dizel yanacağının qiyməti dövlət tərəfindən tənzimlənir. Bu barədə SOKAR'ın İctimaiyyətlə Əlaqələr və Tədbirlərin Təşkili İdarəsinin rəis müavini İbrahim Əhmədov açıqlama verib. O vurğulayıb ki, bu yanacaq növləri Azərbaycanda istehsal edildiyindən onların qiymətinin artması və ya dəyişməsi birbaşa olaraq dünya bazarlarından asılı deyil. İbrahim Əhmədov qeyd edib ki, bəzi ölkələrdə dövlət qiymətləri müəyyən çərçivədə üzməyə buraxır və bazarın təsirlərinə qarşı açıq qoyur. Bəzi ölkələrdə isə Azərbaycanda olduğu kimi qiymətlər dövlətin müvafiq tənzimləyici qurumları tərəfindən müəyyən edilir. Buna görə də ölkə daxilində Aİ 92 markalı benzinin və dizel yanacağının qiymətinin dövlət tərəfindən hansı səviyyədə müəyyən edilməsi ilə bağlı hər hansı açıqlamanın verilməsində SOKAR bir şirkət olaraq səlahiyyətli deyildir.